Deməli, bir tərəfdir ki, irəliləyiş var, uğurlar var, amma digər tərəf, əks tərəf dedi ki, bu biz yeni torpaq iddialarındayıq. Mən bilə bilmirəm bu nə torpaq iddialarıdır. Ondan sonra bu müharibədir, müharibə deyil. Əgər irəliləyiş varsa, bu nə bu da irəliləyişdir. Bunu əvvəl-axı biz bilməliyik bunu yoxsa yox. Bu torpaqların 20% əlimizdən alınıb, gedib. Əgər bunlar bir daha hücum edərlərsə nə ola bilər? Bax bu məsələ nəinki məni, mən bilən bütün Azərbaycan ictimaiyyətini maraqlandırır. Hər dəfəsində biz eyni şey deyirik ki, torpaqlarımızın 20% gedir, biz çox dözümlü xalqıq. Daşqın gəlir, sel gəlir, biz çox dözümlü xalqıq. Yanğın olur, ot yanır, ot tutur, bina yanır, biz çox dözümlü xalqıq. Mən bir şey deyə bilərdim ki, Allah bu səbri, bu dözümü bizim əlimizdən alsın, biraz cəsarət versin bizə bunların yerinə. Və bugünkü, xüsusilə bizim bugünkü Müdafiə Nazirinin çıxışı bir qədər çox müəmmalı oldu mənim üçün şəxsən. Bir söz işlətdi ki, çox istəyərdim ki, Tonayon hücum eləsin və biz onunla Yerevanda görüşək. Bu sözün tərcüməsi belə çıxır ki, Tonayan hücum eləməsi, sən Tonayanın hücum eləməsi niyə gözləyirsən? Sənin torpaqların torpaq altındadırsa, sən gedib bunu özün hücum eləməlisən. Hücum bir tərəfdən olmalı. O artıq boksda bir şey var, aprikot, artıq bizə vurub. Biz özümüz artıq bu gedib cavab verməliyik, bu torpağımızı almalıyıq. Və bu yoxdur bizdə. Həmişə də biz dözürük. Və bir məsələni biz tez işlədirik. Deyirik ki, biz inkişaf edirik, inkişaftayıq. Torpaqlarımızın 20% işğal altında olmasına baxmayaraq Azərbaycan inkişaf edir. Bu inkişaf nə inkişafdır? Mən başa düşə bilmirəm. Bilirsiniz, mən inkişaf ancaq nədə görürəm? Gündəlik mətbuatda deyirlər. Eurovision, formula oyunları, İslam Həmrəyliyi, Olimpiya oyunları, idman yarışları, bizim ancaq irəliləyişimiz, bizim uğurlarımız ancaq budur. Amma bunlar deməli heç biri bizim xalqımıza lazım deyil. Bizim xalqımıza lazım olan qələbədir. Qarabağdır bizim xalqımıza lazım olan. Lazım deyil bizə bu idman oyunları, Eurovision. Mən bunları qələbə, uğur, müvəffəqiyyət saymıram. Bu fikirləmi deyirəm sizə. Birisi deyirlər ki, biz Azərbaycan tanıyırlar idman ölkəsi kimi. Yəni idman ölkəsi kimi tanımaq lazım deyil. Məni tanısınlar, məni tanıyırlar məğlub ölkə kimi, basılmış ölkə kimi. Bilirsiniz, məğlub ölkəyə, basılmış ölkəyə heç kim hörmət eləmir. Yəqin mənə siz razılaşarsınız. Heç kim hörmət eləmir. Mən İsrail deyəndə gözümün qabağına gətirirəm Eynişteyni. Mən bilirəm ki, bu kimdir, bu nədir? Bizdə niyə bunlar yoxdur? Və biz nə döyüş qabiliyyətimiz yoxdur, bizim deyirik, bizim döyüş qabiliyyətimiz var. Bu qədər silahlar almışıqsa, əgər bu silahlardan istifadə olunmursa, onda bu silahları biz nəyə görə almışıq? Təsəvvür edin ki, 26-27 ildir biz silah alırıq ancaq. Axı bu silahların da mən necə deyək, ehtiyat zabitiyim, ehtiyatda olan zabitəm. Bu silahların da müddəti var axı, müəyyən müddəti var ki, müəyyən vaxtdan sonra bu silahlar köhnəlirlər. Əgər bu millətin bu az vaxtı, bu yalavac vaxtında bu qədər silahlar almışıqsa və bundan istifadə olunmursa, bizim nəyimizə lazım bu qədər silah almaq? Nəyə görə? Yəni, bir sötəsiz işlədirik ki, yadınıza gəlir yoxsa yox, Vəfa Quluzadə rəhmətli ki, biz yaxınlıq var aramızda, çox böyük yaxınlıq var, isim münasibətlərimiz var idi bizim. O bir dəfə bir mübahisəmiz oldu, o demişdi ki, Qarabağın açarı Rusun əlindədir, Rusiyanın əlindədir. Nəyə görə mənim torpağımın açarı Rusiyanın əlində olmalıdır? Nəyə görə? Bilirsiniz, SSR dağıldı, SSR qurtardı. SSR qurtaran kimi dərhal Balkanlı ölkələr bu üzlərini çevirdilər ki, Rusun nə xeyrini istəyirik, nə şərini istəyirik. Ümumiyyətlə Rusiyadan qurtarmaq lazımdır. Balkanlı ölkələr üzlərini çevirdilər. Və çox firavanda yaşayırlar. Mən tez-tez olurdum Latviyada, Litvada, Estoniyada. Mən görürdüm Rus dilində söz deyəndə qəbul eləmirdilər, qulaq asmaq istəmirdilər. Mən yadınıza gəlmir sizlə ötən səfər çıxışların birində biz belə söhbətimiz olmuşdu ki, Rus məktəbləri açılır, Rus məktəbinin üstünlüyü verilir. Mən bu Rus dilinin əleyhinə deyiləm, amma bu qədər də olmaz. Vatikan ölkələr üz çevirdilər. Rusun öz qardaşı Ukrayna.
Rusiyanın bəlasından qurtarır. İstəmirəm mən səndən. Səndən qalmaq istəmirəm. Gürcüstan üz çevirdi. O da qurtardı. Mən Moldova'da işləyəndə mən görürdüm. Deyirdilər ki, vağzal, üz istəyirəm, çamadan, vağzal, Rusiya, çamadan, vağzal, Rusiya. Yəni çıxın gedin buradan, istəmirik. Mən rusların buradan getməsini istəmirəm. Onu mən demirəm. Yəni onu demək istəyirəm ki, Moldovanlar da istəmirdilər Rusiyanın belə olmaq. Amma onları saxlayan, onları bağlayan Pridnestrovya məsələsi idi. Ona görə bunlar qalmışlar. Ermənistan əlacı yoxdur. Ermənistan bunlarla qalmalıdır. Dünya yaranandan bu günə qədər Rusiya Ermənistansız, Ermənistan da Rusiyasız qala bilmir nəyə görə? Çünki Rusiya həmişə Ermənistanı saxlayır bir jandarm kimi. Türk xalqlarını bir jandarm kimi saxlayır. Bu bunun jandarmeriyasıdır. Jandarm kimi saxlayır. Amma Rusun ətəyindən biz tutmuşuq. Biz və müsəlman ölkə, digər necə deyirlər, Orta Asiya ölkələri. Qutarmaq istəmirik. Bu Rusiyadan qutarmaq istəmirik. Nəyə görə qutarmaq istəmirik biz? 2 milyona qədər bizim azərbaycanlımız Rusiyada yaşayırsa, onların gəlməsini istəmiriksə biz, ona görə mi istəmirik ki, bunlar qayıdıb gəlsinlər? Ona görə Rusiyadan qutarmaq istəmirik biz. Ümumiyyətlə, Rusiya 300 il Romanov sülaləsi bizi məhv elədi, 70 ildə Sovet bizi məhv elədi. Biz hələ də Rusun ətəyindən əlimizi üzmürük. Rus deyilib dağ döyürük. Rusiyadan qırılıq qutara bilmirik. İndi axır vaxtlar başlayıblar, necə deyirlər, sülh məsələsinə, sülhə hazırlıq. Bu mənə çatmır. Bu sülh nə deməkdir? Necə sülhə? Mən hər hansı bir sülhə mən gedirəmsə, iynə ucu boyda da olsun, əgər mən sülhə gedirəmsə, bu artıq mənim üçün kapitulyasiyadır, məğlubiyyətdir. Heç yadımdan çıxmaz mən işləyəndə, Belarusiyada, artıq mən qarışdırıram harada. Belarusiyada işləyəndə orada Ermənistanın səfiri var idi. O, sıradan olan bir adam deyildi. O, vaxtı ilə Ermənistanın spiker olmuşdu, parlamentin sədri olmuşdu. Mübahisəmiz oldu, o bir söz qayıtdı dedi. Dedi ki, bilirsiniz, biz sizi aldadıb torpağı əlinizdən almamışıq. Hilə ilə torpağı əlinizdən almamışıq. Biz meydan açmışıq, döyüşmüşük, qan tökmüşük. Torpaq almışıq sizdən. 11 min, 12 min erməni şəhərinin qanı tökülüb Qarabağa. Biz elə-belə bunu verməyəsiyik. Biz sizə aldatmırıq, sizə aldadan aldadır. Və biz bunu elə-belə qaytarmayasıyıq bunu sizə. Bu Qarabağ biz sizə qaytarmayasıyıq. Respublikada başlayan hadisələr mahiyyətini dəyişmək kimi fikirlədilər. Yoxsa nə cür o üç qızı ortalığa atıblar, üç qızın şəklini. Baxın ki, bu yay fəslində çəkilən bir videodur. Bu yay fəsli çəkilib. Çünki ağaclar da görsənir, həm də necə deyirlər, qiyimlərdən də, oğlanların qiyimlərindən də görsən yay vaxtı olan şəkildir. Məsələ bundadır ki, bu yaydan bugünə qədər bunu niyə saxlayırdılar? Sülh hadisələri mi gözləyirdilər? Və bu, mən dedim ki, bu Respublikanın bu ac vaxtı, yalavac vaxtında, bilirsiniz, bu qədər silahlar ki, almışıq və təsəvvür edin ki, bizim qızlarımız, üzr isim ifadəmə görə, heç kim öz keyfindən, öz necə də xoş günündən əxlaqsızlıq eləmir. Əxlaqsızlığa məcbur olurlar. Qarın bunları məcbur eləyir. İş yeri yox, işləmirlər. Başqa bir yerdən gəlirləri yoxdur. Televizorda göstərirlər, cax, calal, tam, həm tərax. Təsəvvür edin ki, televizorda yeməkləri göstərirlər, ləziz yeməklər göstərirlər, geyimlər göstərirlər, ondan sonra maşınlar göstərirlər, villalar göstərirlər. Təsəvvür edin ki, hamı baxıb, hamı da yaxşı yaşamaq istəyir. Amma təsəvvür edin ki, yaxşı yaşayan kimlərdir? 124 deputat, təxminən 20-yə qədər nazirdir, komitə sədridir, 70-ə qədər də icra başçıları. Və bir də onların deyək ki, ətrafında olmaq, 2-3 min. Hamısının villası təmtaraqlı edilər. Adam var ki, 6-7 maşını var, maşın parkı var. Dəhşətdir bu. Adam da var ki, avtobus əminə bilmir. Adam da var ki, necə deyirlər, qışda, yarışda, qarda giyinməyə paltosu yoxdur belə. Mən dəfələrlə görmüşəm ki, zibillikdən, zibilliyi eşələnib zibil yeyirlər. Bu 2 milyon iş yeri haradan açıldı? Mən bilə bilmirəm. 2 milyon iş yeri açılıbsa, bu hanı 2 milyon iş yeri?
Əgər respublikada biz belə deyək ki, yarısı çıxıb gedibsə, xarici ölkələrə üstün gediblərsə, 1 milyon 555 mində pensioner varsa, bir neçə faizi də əgər bunun yetkinlik yaşına çatmayan adamlardırsa, bu 2 milyon iş yeri hardan açılır? Bu dəhşətdir bu. Bir yandan da bu sülh hazırlıq məsələsi. Sülh hazırlıq məsələsi ümumiyyətlə dözülməzdir. Şəxsən mən öz, heç kimlə danışmam, öz payıma deyirəm mən. Sülh məsələsi ilə mən qətiyyən razıdırım. Çünki erməni bir neyə qədimindən bizim düşmənimiz olub və bu dünyanın ən son ucuna qədər düşmənimiz olaraq qalasıdır. Və həməşə də Rusiya Ermənistanı silahlandırır, salır üstümüzə. Biz isə Rusiyanın ətəyindən tutmuşuq. Nəyə görə əzik edilmirik bu Putinlə?